Sağlam yaşamağın yollarını göstərən Yaşama Gözəldir indi yeni vaxta. Böyrək problemlərindən əziyyət çəkənlərin sayı ilbəil artır. Minlərlə insanın sağlamlığının keşiyində duran Mahmudov Böyrək Mərkəzinin tanınmış həkim-nefroloqu Rəşid Mahmudov sağlam böyrəyə sahib olmağın sirlərindən danışacaq. Böyrək daşı xəstəlikləri, daşın yaranmasında irsiyyət amilləri, müayinəsi, müalicəsi və diaqnostikası haqqında danışacaq. Vaxt dəyişə bilər, missiyamızsa dəyişməzdir.